Xarı bülbül festivalı. Şuşanın rəmzi olan xarı bülbül gül üzərinə qonmuş bülbülü xatırladır. Sanki bülbülün sinəsi altındakı gül al-qırmızı rəngə boyanıb. Qara Bağda bu adla dəfələrlə konsertlər verilmish, festivallar təşkil edilmişdi. Şuşada təşkil olunan Xarı bürbülün şərəfinə belə adlandırılan beynəlxalq musiqi festivalında ölkəmizin məşhur xanəndə və müğənniləri çıxış etmiş, Azərbaycan musiqisinin əzəmət və incəliyini nümayiş etdirmişlər. Xarı bürbül beynəlxalq musiqi festivalı Şuşa şəhərində 1989-cu ildə xanəndə Seyid Şuşinskinin 100 illik yubiley münasibəti ilə keçirilməyə başlandı. Cıdır düzündə keçirilən festivalda yerli ifaçılardan başqa digər xalqların musiqi qrupları da iştirak edirdi. Konsert gənc xanəndələrin ifa etdiyi Qaraqabax şikəstəsi muğamı ilə açıldı. Qaraqabax atlarının yarışları ilə davam edən festival izləyənlərin böyük marağına səbəb olmuşdu. Azərbaycan müstəqilliyini əldə etdikdən sonra Xarı bülbül festivalı Beynəlxalq səviyyəli tədbirə çevrildi. Lakin Qarabağ müharibəsinin başlanması və Şuşa şəhərinin işğal olunması ilə festivalın fəaliyyəti dayandırıldı. Şuşa şəhərinin erməni işğalçılarından azad edilməsi Ermənistan üzərində parlaq tarixi qələbəmizlə nəticələndi. Bu minvalla artıq xarübül festivalını bərpa etmək mümkün oldu. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev 2021-ci il 7 may tarixli sərəncamı ilə Şuşa Şəhərini ölkənin mədəniyyət paytaxtı elan etdi. Bu sərəncamla Vağif poeziya günləri və Xarəb bülbül festivalı da bərpa olunmuş hesab edildi. 2021-ci il mayın 12-si və 13-ündə Heydar Əliyev fondunun təşkilatçılığı ilə Şuşada festival uzun müddətdən sonra yenidən başlandı. Festivalda Azərbaycanda yaşayan müxtəlif xalqların musiqi kollektivlərinin çıxışı, klassik və xalq musiqisindən ibarət proqram təqdim edildi. Tədbirdə bir sıra iqtisadiyyat və mədəniyyət xadimləri, Qarabağdan, o cümlədən Şuşadan olan tanınmış şəxslər iştirak etdi. Açılış mərasimində Qara Bağış xəstəxanası səsləndirilərkən konsert iştirakçıları musiqinin həzin səsinə kövrəldi. Xalq artisti Polad Bülbüloğlu'nun ifası ayaqüstü alqışlandı.